Gününüz xeyirli olsun dəyərli izləyicilər. Hava xəbərlərini izləyirsiniz. Sabah 31 iyulda görək Azərbaycanda hava necə olacaq. İyulun 31-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə Statinfo-ya Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-qərb küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Axşama doğru arabir güclənəcək. Havanın temperaturu gecə 20-24 isti, gündüz 28-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 754 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 40-50%, gündüz 60-70% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarında arabir yağış yağacağı, şimşək çıxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22 isti, gündüz 30-35 dərəcə isti. Dağlarda 10-15 dərəcə isti, gündüz 16-21 dərəcə isti olacaq.